Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 27 may 2025-ci il. Buyurun, baxın əziz izləyicilər. Gördüyünüz bu şarol cinsindən olan yanı balalı mal satışa çıxıb. Təzə WhatsApp qrup açmışam, TikTokun altından linki də paylaşmışam. Kim istəsə daxil olsun, izləsin, abunə olsun. Hər gün paylaşılan mallardan xəbərdar olsun. Deməli, mal sahibinin dediyinə görə təmiz şarol cinsindəndir. İkinci qarına təzə doğub. Balası da özü də mal sahibi deyir, iri maldır. Malın elə diri çəkisi mal sahibi deyir 500 kiloqram olar. Buyurun baxın əziz izləyicilər, bu da sağımdır. Mal sahibi deyir, sakit maldır, fağır maldır. Gün ərzində səhər axşam 2 evinə 12 litr təmiz süd verir. Südü mal sahibi deyir, yağlıdır, zığlıdır. Gördüyünüz bu malın qiyməti mal sahibi 3250 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Kim istəsə əlaqə saxlasın, gəlsin səhər axşam 2 evinə südün saxsın, yoxlasın, fağırlığına, sakitliyinə baxsın, sonra alsın. Allah alan da, satan da hər ikisinin xeyrini versin inşallah. Buyurun baxın əziz izləyicilər, hər kəsə öncədən təşəkkürlər.